Astara və Lerikin dağlarından yığılan bu bal min bir dərdin dərmanıdır. Arıçı Vidadinin 100% təbii balını əldə etmək üçün ekrandakı nömrəyə zəng edərək sifariş verə bilərsiniz. Çatdırılma pulsuzdur. 22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Ermənistan-Azərbaycan sərhəddində həyəcanlı anlar yaşanır. Sentyabrın 12-sində gecə saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törədib. Ermənistan Silahlı Qüvvələrinin diversiya qrupları sutkanın qaranlıq vaxtında ərazinin dağlıq relyefi və mövcud dərə boşluqlarını istifadə edərək müxtəlif istiqamətlərdə Azərbaycan ordusunun bölmələrinin mövqələri arasındakı əraziləri və təminat yollarının minalanmasını həyata keçirib. Bu əməllərin qarşısının dərhal alınması məqsədi ilə bölmələrimiz tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində döyüş toqquşması baş verib. Kaliberdə olan məlumata görə Ermənistan ordusunun itkiləri 150-200 nəfər təşkil edib. Yüzlərlə yaralı da var. 2 S-300 hava hücumundan müdafiə sistemi məhv edilib. Dəyəri yarım milyard dollardan çox olan avadanlıq sıradan çıxarılıb. Azərbaycan ordusu sərhəd zolağında, bildiyiniz kimi, delimitasiyası olmayan bir sıra mühüm strateji mövqələrə və yüksəkliklərə nəzarəti təmin edib. Ermənistan ərazisindən keçən bir sıra strateji kommunikasiyalarda vizual və atəşlə nəzarətə götürülüb. Ermənilərin cəbhə xəttindəki son təxribatlarının arxasında əsasən Ermənistanın öz üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməkdən yayınması, müxtəlif bəhanələrlə vaxtı uzatmaq istəməsi faktı durur. Bunu publika azı açıqlamasında deputat Nəsib Məhəməliyev deyib. Milli Məclisin deputatının fikrincə təbii ki, bu məsələdə Ermənistanın arxasında duran və geosiyasi anlamda öz maraqlarından çıxış edən xarici güclərin təsiri çox böyükdür. Heç kimə sir deyil ki, 100 ildən artıq bir müddətdə qlobal güclər ermənilərdən dağıdıcı element kimi apponentlərinə qarşı istifadə ediblər. Ancaq əsas məsuliyyəti Ermənistan hakimiyyəti daşıyır. Bu ölkə anlamalıdır ki, regionda gərginliyin saxlanılmasında maraqlı olan xarici güclərin əlində maşa rolunu oynamağı qurtarmaq lazımdır. Son hadisələrin sülhə aparacağı, Ermənistanın öz üzərinə götürdüyü öhdəlikləri icra etməsindən asılıdır. Artıq müxtəlif spekulyasiyalar, bəhanələrlə, vaxt uzatmaqla, toparlanmaq və nəsə əldə etmək ümidi ilə xalqını aldatmaq keçmir. Son iri miqyaslı təxribata əskərlərimizin cavabı ermənilərə verilmiş ciddi siqnal olmalıdır. Əks halda dəmir yumruq sözünü deyəcək. Sitatın sonu. Politoloq Elxan Şahinoğlu mətbuata açıqlamasında qeyd edib ki, təxribatlara davamlı şəkildə əl atan düşmənin başının əzilməsinin vaxtı yetişib. İkinci Qarabağ müharibəsindən 2 ilə yaxın vaxt keçib. Moskvanın vasitəçiliyi ilə Azərbaycan və Ermənistan liderlərinin 2020-ci ilin 10 noyabrında və 2021-ci ilin 11 yanvarında imzaladıqları iki ortaq sənəd var. Azərbaycan və Ermənistan təmsilçiləri sərhədlər və kommunikasiyaların açılması məsələsi ilə bağlı danışıqlara davam etdirirlər. Bundan başqa, Brüsselin vasitəçiliyi ilə liderlərin 4 görüşü keçirilib. Buna baxmayaraq, bölgədə gərginlik azalmır. Ermənistanın baş naziri Nikol Paşinyan bir tərəfdən etiraf edir ki, Azərbaycanla sülhün alternativi yoxdur. Sanki cəmiyyətini sülhə hazırlayır. Digər tərəfdən, sərhədlərin müəyyənləşməsi və kommunikasiya xətlərinin açılması prosesini qəsdən ləngidir. Paralel olaraq Ermənistan ordusu Kəlbəcər və Laçın istiqamətində atəş açır. Bu gedişat yeni toqquşmaya səbəb olacaq. Elxan Şahinoğlu xatırlatdı ki, Azərbaycan ordusu 2-ci Qarabağ müharibəsindən sonra 2 antiterror əməliyyatı həyata keçirib. Stat. 3-cü əməliyyat ehtimalı da artıb. Birinci növbədə Laçın və Kəlbəcərə hədəf götürən atəş nöqtələri susdurulmalıdır. Bunun üçün uzaq mənzilli raketlərdən və pilotsuz uçuş aparatlarından istifadə oluna bilər. Azərbaycan ordusunun Qarabağın içərisində də nəzarət nöqtələrini genişləndirməyə ehtiyacı var. Ordumuzun növbəti antiterror əməliyyatı zamanı Ermənistan hakimiyyəti hər zaman olduğu kimi Rusiyaya, Amerika Birləşmiş Ştatlarına və Avropa İttifaqına Azərbaycanı durdurmaq üçün müraciət edəcək. Rusiya, Amerika Birləşmiş Ştatları və Fransadan Azərbaycan əleyhinə müəyyən açıqlamalar səslənəcək. Buna baxmayaraq, Moskva, Vaşinqton və Paris anlayırlar ki, Cənubi Qafqazın əsas dövləti Azərbaycandır və bu ölkələr rəsmi Bakı ilə münasibətlərin gərginləşməsinə şərait yaratmayacaqlar.
Politolog Ermənistan hakimiyyətinin Azərbaycanın attığı humanist addımlara gülləli cavabına da diqqət çəkdi. Rəsmi Bakı xoş niyyət göstərərək erməni diversantları Ermənistana təhvil verir. Ancaq İrəvan bu xoş niyyətə Kəlbəcərə və Laçına atəş açmaqla cavab verir. Azərbaycan yaxın müddətdə Kəlbəcəri və Laçını məskunlaşdıracaq. Bu baxımdan rəsmi Bakı imkan verə bilməz ki, Laçın və Kəlbəcər atəş altında olsun. Ona görə də Ermənistanla və Qarabağın içindən Kəlbəcər və Laçına təhlükə yaradan atəş nöqtələrinin neytrallaşdırılmasına ehtiyac var. Ermənistan hakimiyyəti və Qarabağ separatçıları yalnız gücə tabi olurlar. Danışıqları və mümkün razılaşmaları daima pozurlar. Onlar qarşılarında güc gördükdə geri çəkilirlər. Demək, biz daima bu alətdən istifadə etmək məcburiyyətindəyik. Analitik şübhə etmir ki, bu zaman Azərbaycana daha çox Rusiya mane olmaq istəyəcək. Sitat. Ancaq zaman Rusiyanın əleyhinə işləyir. Ukrayna ordusu uğurlu əks hücumlar həyata keçirir. Rusiya ordusu geri çəkilir. İmicinə zərbə dəyib. Dünyanın ikinci böyük ordusu məğlub durumuna düşüb. Belə vəziyyətdə olan Rusiyanın Azərbaycana Qarabağda qayda qanun yaratmasını əngəlləməsi Moskviyə əlavə problemlər yaradacaq. Ona görə də nə qədər ki, Rusiya Ukraynada bataqlıq içərisindədir, mövcud durumdan istifadə etmək lazımdır. Ermənistan həyasızcasına Azərbaycanın atəşkəsin pozulması faktlarını təksib etməyə çalışır. Eyni zamanda güya Azərbaycan tərəfin qarşıdakı mövqələr və hətta yaşayış məntəqələrinə atəşə tutduğu haqda saxta xəbərlər tirajlayır ki, bunu da Azərbaycan Müdafiə Nazirliyi təksib edib. Bir sıra erməni ekspertlər bu vəziyyətin təhlükəli olduğunu anlayırlar və xəbərdarlıqlar edirlər. Amma belə görünür ki, Ermənistan rəhbərliyi və ölkə daxilindəki siyasi qüvvələr, o cümlədən sınıq salxaq ordu bölmələri, ayrı-ayrı mərkəzlərin əlində alət olmaqda davam edir. Əks halda, təxribatlara son qoymağın xilas yolu olduğunu anlayardılar. Azərbaycanın Müdafiə Nazirinin ötən həftə sonu təxribatların qarşılığında ordumuza vur komandasını verməsinin açması hər kəsə bəllidir. Sadəcə zaman məsələsi var. Ermənistan üzərinə götürdüyü öhdəlikləri icra etməkdənsə, Azərbaycanın hücuma hazırlaşdığı barədə vahşivən məzmunlu məlumatlar tirajlayır. Bununla da özünün təxribatlarını arxa plana keçirmək, həmçinin xarici havadarlarından dəstək qazanmaq istəyir. Hər halda ölkənin müdafiə nazirinin Amerika Birləşmiş Ştatlarına, xarici işlər nazirinin isə Rusiyaya eyni anda səfər etməsi də məhz dəstək axtarışından irəli gəlirdi. Amma anlamalıdırlar ki, 44 gündə Azərbaycanın qarşısını kimsə kəsə bilmədisə, qisas əməliyyatımıza hansısa qurumun, paytaxtın maneçilik türətmək imkanı olmadısa, növbəti addımı da kimsənin əngəlləməsi mümkünsüzdür. Bayraqdarın səsi üçün darıxıblarsa, çox keçmədən qəhrəman əskərimiz onları bu arzusuna çatdıra bilər. Sitatın sonu. Dəyərli izləyicilər, sizə Qarabağla bağlı son prosesləri çatdırmağa davam edəcəyik. Videonu bəyənərək bizə dəstək ola bilərsiniz. Hadisələrlə bağlı öz fikirlərinizi şərh bölümünə qeyd etməyi unutmayın. Allah xalqımızı, ordumuzu qorusun. Sağlıqla qalın. Qarabağ Azərbaycandır.